Arıqlama dərmanları insanda xərçəng yaradır. Xarici tibb mütəxəssisləri arıqlama dərmanları ilə bağlı bir sıra araşdırmalar aparıblar və maraqlı faktlar ortaya çıxıb. Həkim məsləhəti olmadan arıqlama dərmanından istifadə edən hər üç xanımdan birində xərçəng patologiyası aşkarlanıb, həmçinin xanımlarda xərçəng xəstəliyi ilə yanaşı, ginekoloji xəstəliklər və böyrək çatışmazlığı xəstəliyi də yarana bilər. Artıq çəkidən azad olmaq istəyənlər bu dərmanlardan istifadəyə daha çox üstünlük verirlər. Azərbaycanda da son zamanlar belə preparatlara maraq artıb. Həkimlər deyir ki, xaricdə bu cür dərmanlar adətən reseptlə satılır. Azərbaycanda istifadəçilərə müxtəlif formalarda bitki çayları, kofe və həblər şəklində təqdim edilir. Dərman bad tərkibli, bitki tərkibli, çaylar, otlar, tabletkalar şəklində müraciət olunur. Nəzarət olmadan, məsləhətləşmədən bu dərmanları qəbul etmək məqsəd uyğun deyil. Arıqlamaq üçün nəzərdə tutulan dərman preparatları həkimlər tərəfindən orqanizmin xüsusiyyətindən, kökəlmənin növündən, bununla yanaşı başqa xəstəliklərin olmasından asılı olaraq təyin edilməlidir. Lakin təəssüflər olsun ki, insanlar dərmanları öz başına qəbul edirlər. Əhval ruhiyyənin kəskin pozulması kimi hallar baş verə bilər. Bu xəstələr hətta suitsit halları, yəni öz canına qəsd etmək kimi halları qeyd olunub. Mütəxəssislər onu da bildirir ki, arıqlama dərmanları asıllıq, baş ağrıları, aritmiya yaradır. Onlardan istifadə hətta ürək tutmaları və infarkta da gətirib çıxara bilər. Hürü Əliyeva, Royal Muğanlı, Space.